Şəmkir şəhərində yeni tikilən 7 saylı körpələr evi uşaq bağçasının açılışı olub. 2 yaşdan 6 yaşa də uşaqlara uyğun qurulan 55 yerlik körpələr evi uşaq bağçasında uşaqların rahatlığının və ilkin biliklərə yiyələnməsinin təmin etmək üçün bütün müasir şərait yaradılıb və müvafiq inventarla təchiz edilib. Bağçada müxtəlif yaş qrupları üçün məşğələ otağı, rəsm və musiqi zalları, yeməyxana var. Uşaqların maraqları nəzərə alınaraq bağçanın həyətində müxtəlif istirahət küncləri yaradılıb. Bağçanın açılışında Şəmkir rayon icra hakimiyyətinin başçısı Alimpaşa Məmmədov da iştirak edib. 7 saylı körpələr evi uşaq bağçasının kollektivi və valideynlər göstərilən diqqət və qayğıya görə prezident İlham Əliyevə və birinci vitse-prezident Mehriban Əliyevaya təşəkkür ediblər.